Sınav nömrə 11, test nömrə 6. Cümlə tamamlanmağına bağlı bir sualdır. Gəldin test nömrə 7-yə baxaq. Sadəcə sualları nə göstərim? Negatif cümlə, yəni inkar cümləsinə bağlı sualdır. Digər variantlar da buradadır. Sonra 8-ci əvəzliklə bağlı bir şeydir. 9-cu mürəkkəb tamamlıqla bağlı bir şeydir. 10 sinonim soruşur sizdən burada. 11 söz önü təbii ki. 12 modal fiil soruşur. Modal fiildən soruşur. Test nömrə 13. 13-də bizdən zamanlarla bağlı sualdır. Yəni zamanı soruşur, doğru zamanı. 14 bağlayıcı. 15 biraz böyüdür ama yazma olur. Sən deyək uyğun variantı seçin. Oxuyacaqsınız, bu axırda nə deyirsiniz? Bu fikirə uyğun axırda nə deyirsiniz? Mətn bu boydadır. Mətn deyə yəni fikirdir. Fikir tamam yazasınız. Və bu situasiyada nə deyirsiniz? Yəni situasiya testidir. 3 dənə variantımız bunlardır. D və Y variantları da bunlardır. Digərdik, açıq suallara da bir baxaq. Sual duayına, izə duayına bağlı sualdır. Burada bir çizildim biraz. Burada nə ilə bağlı olduğunu deyə bilmərəm, özünüzü takmalısınız. Gəldik, 23-cü suala baxaq. 23 sual cümləsi deyəndə düzgün sual cümlələrini seçin. 23 və 24 dağılır. 25 də definition soruşur. Qalmış bir şərəf. Nə üzürsən? 23-cü sual qalıb arada. 23-də də bizdən nə soruşur? Passiv voice soruşur. Passiv voice da şeydir, düzgün cümləni seç. Aha, bu qədər. İndi başlayıq nömrə 6-dan. Test nömrə 6-dan. Buyurun, deyin cavabları qeyd edin, çata başlayıq. Aha, doğrudur. Doğrudur. Ruslan səhv deyim. Zamanı səhv yazım sana. Kuraman səhv deyil. Zaman səhv deyil. Bir de acılıq səhv deyil. Sen de sen de de səhv. Eyni şeydir. Düzdür şərki. Ruslan səhvdir. B-də axıra bax, axıra bax, əvvələ bax. Aha, düz deyil, doğru. Yaşca indi izah verək. Bax. O deyir ki, deyir ki, no one seem to know. Demək ki, bilmirdi nəyi. Nəyə tamamlıq budur olsun? Heç kim bilmirdi nəyi tamamlıq budur olsun. Və bu da olsun, nə formada işlənməli idi? Nəqli sırada, onu çox qoyuram kimi. Amma ən rahat yol necə eləyərim burada? Keçmiş zamanda sizin üçün üstün tərəfi nədir? Baxırsan ki, baş üçün keçmiş zamandadırsa, bu da olsun, da keçmişlərdən biri olmalıdır. Yəni, burada avariyyətlə iz olmazdı, həm də arzılıq səhv. İz orada olmazdı, iz burada olardı, sağda olardı. Müftadə sonra xəbər işləmərdir, bu yanlışdır. Yəni, həm də zaman səhvdir, yəni, iz yox, boz olardı, bir etdir. Sonra bax, zaman baxımından yanlışdır, sonra da burada
D variantında üzüm, Y variantında has yox nə olmalıdı burada? Had olmalıdı. Çünki sağ tərəf keçmiş olmalıdı. Keçmişsə sağ tərəfdə keçmiş olmalıdı. Bu getdi. Sonra qaldı digər variantların üçü də keçmişdi. Və burada da başqa nə problem var? Məsələn, burada why var, bir də axırda for var. Dəfələrlə demişik, why for olmaz. Yəni nə üçün üçün deməsən. For da yəni axırda tək başına qalan for nəzərdə tutur. Amma özündən sonra isim varsa onu nəzərdə tutmuram ha. Yəni hər yerdə for gördü sonra silməli deyilsiniz. Bu yəni fordan sonra heç bir şey yoxdursa da why for deyə bilməzsən. Bu yanlışdır. Sonra qaldı C və D variantları. Sonra biz belə bir şey demişdik ki, söz öndən sonra z işlənməz də, yəni with z variantı səhvdir, yaxşımı? Yazarsa in z deyildi olmuş da. Həmin mahiyyətdə, yəni in z olmuşsa, yəni with z də, nə bilim, on z də heç bir şey olmaz. Yəni söz öndən sonra z işlənməyəcək. Amma nə kimi işlənə bilər? Şey kimi, işarə əvəzi kimi işlənə bilər, o heç. Amma belə bağlayıcı söz kimi nədir işlənə bilməz. Yəni bu variant da buna görə səhvdir. Nə variantı qalır? Option. Qalır D variantı. Deyir ki, when, nə zaman? Deyir ki, heç kim bilmirdi. Nəyi bilmirdi? Nə zaman? Festivalın ləğv edildiyini bilmirdi. Yəni, festival ləğv olundu. When, nə zaman? Festivalın nə zaman ləğv edildiyini heç kim bilmirdi. Doğru cavab nə? D variantı. Aydındır. Sual olan var. Yoxsa da mıydı? Negatif tam olaraq inkar cümlədən soruşur sizdən. Buyurun, ha, tam yerləşir. Ha. Doğru inkar cümləni də hiss etsin. Buyurun. Başqa fikir olan yoxsa baxaq. Tamam. İndi belə deyək də, birincisi. Biz belə bir şey demişdik, yazsa demişdik ki, nə var? No or bağlayıcısında biz nə edirdik? Aradakı artikulları nə edirdik? Atırdıq. Aradakı artikulları nə edirdik? Atırdıq. Yəni burada no producer or responsible party olardı. Yəni artikullar işlənməz. Bu getdi. Sonra B variantı nice and ola bilməzdi. Bağlayıcımız nə olurdu? Nice nə olurdu? Nor olurdu. Nice and yox, nice and nor olurdu. Bu yanlışdır. Sonra C, D, E variantlarına baxdıqda C variantında nice and nor yazmışam. Amma burada da not var. Not var. İki dənə inkar ola bilərmi? Olmaz. Nice and nor özü inkardır. Ehtiyac yoxdur ikinci inkara. Və davam edirəm. Baxıram ki, burada D ilə Y variantı. Y variantında da not and ola bilməz. Nə olardı? Not or olardı. Yəni, nə yanlışdır? And yox, or işlənmədi. Yəni, not and yox, not or olmadı. Yəni, arada nə işlənədi? And-in yerinə or işlənədi. Çünki demişdi ki, həm cins üzvlər, inkardan sonra həm cins üzvlər arasında and yox, or işlənir. Özə burada irresponsible party də olardı, o da yanlışdır, yaxşımı, irresponsible. Özə hasn't yox nə olar, burada doesn't have olardı. Hər tərəfli yanlışdır indi. Doğru cavabımız nə variantı qalır? D variantı. Deyim ki, Evans'ın nə producer, nə də məsuliyyətli partisi var. Doğru cavab nə? D variantı. Hə, nə olur? Nə or olurdu, hə? Hayır, no or olmalıdır. Aha, düzdür. Yaxşı, gəldi növbət. 8-ci sual bu, ha? Qalanlar doğru diyor. Yaxşı, gəlində istəyirsinizsə izahına baxaq. Çox çətin sual olduğunu düşünmürəm. Birincisi, ən rahat tərif biz nədir? Without-dan baxmamızdır. Yaza-yaza belə bir şey demişdim. Without-dan sonra some-dan no işlənməz. Nə işlənər? El işlənir. Without-dan sonra some-dan no işlənməz. Çünki özü sız-sız deməkdir. Öncə some variantı getdi without-dan sonra. Bir də no variantı getdi. Qaldı nə? Aynən C variantı, doğru mu?
Ve A variantında da bir de there is some diye bir başlıyor da ne cümle yapıyorsun? There is some bir neçe diyelim onun çantası da bir neçe var idi. Ya işte bir neçe dediğim nerede ki? Demek ki ben some burada tek başıma yazmamı için yazmam için. Gerek bu some'dan evvel de danışardım ki tek başına yani isimsiz yazardım. Ama some'dan evvel de danışmamışım. Durduk yere cümleyle some'ın burada tek başına yazmalarına başlayabilmeli. Ne variant kadarsa burada nothing. Diyecek ki onun çantasında, yani kürek çantasında heç nə yoxdur. Ona görə də o rahatlıqla, yani o onu əziyyətsiz daşıya bilir. Demək onun çantasında heç nə yoxdur. Ona görə də o onu əziyyətsiz, yani without any effort, hər hansı bir əziyyətsiz daşıya bilir. Doğru cavab C. Aydındır. Yani bu vizual söhbəti unutmayın. Vizualdan sonra no inansan mı yazmazsan, yazsan en yazarsan. Geldi 9. suala baxaq. Aha 9. suala baxaq. 9. sualda belə deyir ki, birincisi made yazı. Make-dən sonra yani burada sadə məsələ işlənməliydi. Normaldır burada phone, phone 2 variantda biridir. Və deyir ki, Sophie köhnə otaq yoldaşını məcbur etdi ona zəng vurmağa, ona zəng vurmağa. Nə üçün zəng vurmağa? Nə üçün zəng? Bundan sonra şərtdir, bundan sonra şərtdir. Mürəkkəb tam gətir. Məqsəd bildir. Nə üçün zəng vurmağa məcbur etdi? Tuşeyə paylaşmaq üçün. Nəyi paylaşmaq üçün? Həqiqəti. Ötən hadisə haqqında, yəni sonuncu hadisə haqqında, baş hadisə haqqında olan həqiqəti paylaşmaq üçün köhnə otaq yoldaşı məcbur etdi ki, ona zəng vursun. Öncə burada nə olur? Make a sadə məsələ phone. İkinci tərəfdə nə üçün? To share, paylaşmaq üçün. Olacaq doğru cavabımız yəni E variantı. Onuncu sualda da belə deyim də bizdən soruşur nə? Sinonim çöktüyünü soruşur. Daha sonra sinonimləri soruşur. Burada ki, altına həzə çəkmiş ifadə. Sinonimlə soruşur. Sözlərimiz continue, bir attempt. Continue, attend, değişik sinonimleri seçin. Buyurun. Tamam, doğru cavablara indi baxaq. Bak, continue devam etmək deməkdir. Carry on o da devam etmək deməkdir. Happen baş vermək, yox sinonim deyil burada. Break out, partlaq vermək, nəsə qəfildən bir şeyin baş verməsi deməkdir. Bu da yəni sinonim deyil, variant da ola bilməz. Last devam etmək, yəni sinonim mənası var. Yəni lastım, yəni həm sonuncu mənası var sifət kimi, həm də fail olaraq devam etmək demək. Start da başlamağın, yəni devam etmək aidiyyət yoxdur. Və ikinci səhvdə isə baxsa attempt iştirak etmək, take off nədir? Havalanmaq və ya soyunmaq aidiyyət yoxdur. Participate iştirak etmək deyə bilərsən, lakin birinci səhvdir. Bring up, böyütmək, tərbiyə etmək buna aidiyyət yoxdur. Take part in iştirak etmək ola bilərmi? Olar. Take into account da nəzərə almaq deməkdir, olmaz. O zaman ikisi düzgün ola bilər, nə qalır? D variantı qalır, doğru cavab D. Revan səhvdi, qalanların disi doğru.
Aha, doğru cevap çok güzelsin bakalım. Deyir ki, birisi deyir ki, hearing two men's quarreling, deyir ki, iki kişinin mübahisə etdiyini eşidərək, ben devamda baxıram ki, kimlə mübahisə etdiyiniz adını yazmayıb. Yazıb ki, küçənin küncündə, aha, küçənin küncündə deyirsə burada ne olacaq? Bir var at the corner, bir de var in the corner. In the corner daxildəki bir üçüncü nəzərdə tutduğu halda, at the corner isə xaricdəki bir üçüncü nəzərdə. Yəni küçənin üçüncü deyirəmsə burada olacaq at the corner of the street olacaq. Küçənin üçüncüdə mübahisə edən kişinin eşitdiyi, yəni kişinin mübahisə etdiyini eşidərək burada at olacaq, heç bir şey. Və William ilə bend nə deməkdir? Əyilməkdir. Yəni bend burada keçmiş zamandır. Əyildi. Balkonun arasından üzerinden əydi to look at them, onlara baxmaq üçün. Üzerinden de, yani burada üzerinden mənasını verəcək, over verəcək, over. Balkonun üzerinden əyildi, əyildi ne üçün, onlara baxmaq üçün. Doğru cevab olacaq, A variantı. Doğru cevab. Aydın da. Məllim, orada insan olsaydı, quarrel, biz olardı da. Quarrel with somebody about something. Quarrel with somebody about something. O səsi yoxdur. Yani. İki deyir ki, küçənin küncündə iki insanın mübahisəsini eşidər. Mübahisəsini eşidərək deyir. Mübahisəsini eşidərək. Da kiminlə nə haqqında demir. Yaşı doğru cavab nə? Avariyyət. Gəldi növbəti. 12-ci sual baxaq. O kim yazmışsa doğrudur. Yəqin ki, baxa bildiydi ama. Kendi izahına baxaq. İzah elə də çətin bir şey deyil. Əslində bir dənə bir şeydən tutmaq olardı. Nədən? Birinci bu variantı silin. Ümumiyyətlə, variant olaraq səhvdir. Needn't to yazıb. Ya demişdi də, haven't to, hasn't to, hadn't to, needn't to. Böyle bir rəşmələrimiz yoxdur. Bunu sildim. Sonra ikinci tərəfdə bir dənə baxsın, burada nə yazmışıq? Will yazmışıq. Yani apostrofes nədir? Gələcəyi göstərir. Düzdür mü? Məsələn, yazıram bir şey. We will. Yazdın mı? Düzdür. Sadəcə şey, qısa yazmıram, nə uzun yazmıram. We will. Burada ki, A variantda ikinci boşluğunu yazmadı. May yazmaq. We will may. Will may işləyirsə bir şey. Will may olsun. Ha? Ola bilər mi elə bir şey? Yox. Sonra məsələn belə bir şey ola bilər mi? We will should. Will should eşidibsiniz mi? Olmaz. Hə, onda demək nədir? Bax bu iki variant səhvdir. Çünki may de, shall may, will may, should may və ya da belə bir şey ola bilər məsələn. Yəni will should, shall should belə bir şeylərdə nədir? Yanlışdır. Yəni may sən gələcək zamanda durub qabağını will zat yazmazsın. Belə şeylər yoxdur yəni. Will may, will should belə bir şey yoxdur. Yaxşı mı? İndi bax bunları sildim. Qaldı say və de variantları qaldı. Məsələn burada düşünə bilərsiniz belə yaza bilərəm mi? Will have to. Hə, will have to deyə bilərəm mi? Deyərəm. Have to-nun gələcək zamanı. Will need deyə bilərəm mi? Adi fiil kimi deyərəm. Və burada problem nədir? Məsələn burada will need deyirsən, need-dən sonra təzədən bir dənə də fiil yazırsan. Fiil yazsan. Will need open. Amma fikir verirsən ki, burada iki fiil yanlış işlənib deyə, yanlış işlənib deyə. Burada arada nə işlənməyə yapışdırmazsan. Məsələn, burada yuxarıda da open yazıb da var. Yuxarıda da open yazmış. Hə. İki variant will have to open. Bax burada stay ilə deyir yeni fərq. Will have to open və will need open. Will need olmaz, will need to open olardı yəni. Çünki burdakı need nədir? Burdakı need nədir? Adi bir fiil. Görürsən, zamana görə dəyişib. Adi bir fail olduğu için arada ne işlemelidir? To işlemelidir. Yani burada yanlışımız nedir? Xətamız nedir? Here variantı. Will need to open olardı. Bu yanlışdır. To open olardı. Doğru cavab nə variantı qalır? C variantı. Həm de burada couldn't variantı məna cəhətdən yanlış olacaq. Həm de zaman baxımından da yanlış baxa bilərsiniz. Burada necə? Baxarsınız burada until zaman budağı sürməsidir. Zaman budağı sürməsidir. Burada gets indiki zaman bu tərəfsə keçmiş ola bilməzdir. Yəni ancaq couldn't buna görə də çıxa bilərdi, həm də məna cəhətində də çıxa bilərdi, ya da need-ə görə də çıxa bilərdi. Yəni hər tərəfdə nədir? Zərfdir. Doğru cavab C variantı. Və tərcümə eləsə nə olur? Deyir ki, Lucas, shall we paint? Deyir ki, biz boyayarıq mı? Nəyi? Qonaq otağını 5-ci gün.
Lucas, con altra una patient in boia yak mı? O da cevap verir ki, we must wait. Biz neyləməliyik? Gözləməliyik. Gözləməliyik. Nəyə qədər? Hava yaxşılaşana qədər. Çünki we will have to open the windows. Biz pəncərələri açıq saxlamalı olacaq. Yəni pəncərələri açmalı olacağıq. Yəni deyir ki, biz gözləməliyik hava yaxşılaşana qədər. Çünki biz pəncərələri açıq saxlamalı olacağıq. Doğru cavab nə? Sual var. Yoxsa keçdiyi növbət soruq. Test nömrə 13. 13-də bizdən zamanlarla bağlı sualdır. Yəni zamanı soruşur, doğru zamanı. Buyurun, baxın. Aha, izahına baxaq. Burada deyir ki, Williamlar 9:20-də aeroporta çatdı. Dəqiq vaxtı keçmiş saat olacaq. Arrived. Keçmiş variantı istəyirəm, sizə variantı getdim. Were arrived variantı yanlışdır. Çünki arrived verilmək üçün də işlənməz bu variant nədir? Yanlışdır. Ümumiyyətlə yazsın. Çatmaq verilmək üçün də işlənməz. Bu yanlışdır. Qaldı 3 dənə var. İkinci tərəfə baxsan ki, deyir ki, William və onun ailəsi. Kim onlar? Onlar demək ki, was waiting, yox, were waiting. Bunlar bu variantı çəkdim. Qaldı D ilə Y variantı. Wait fiili də eyni zamanda davam edəcək. Üzürsün, wait fiili də eyni zamanda məhçul önündə işləməz. Gözlədildi deyə bilməsə, özləri gözləyirlərdə were waiting olmalıydı. Yəni gözləmək fiili də məhçul önündə işləməz. Bu yanlışdır. Nə var onda variant olar? Were waiting gözləyirdilər. Nəyi gözləyirdilər? Təyyarənin çıxacağını, saat 10-da çıxacağını deməyi gözləyirdilər. O şey nədir? Williamlar deyə aeroportu 9:20-də çatdılar və William və onun ailəsi were waiting for, gözləyirdi ki, elanı gözləyirdilər. Hansı elan? Desin ki, elanda desin ki, təyyarələri saat 10-da çıxacaq. Yəni, təyyarələrin saat 10-da çıxacağı elanı gözləyirdilər. Doğru cavab verir, nə? Y variantı. Hadiyan Nurani doğrudur, Xuraman doğrudur. Yox, var, doğru cavablar var. Fərdi doğrudur. Mən də doğrudur, Məlliyyə. Yox, yox. 7 onları. Ha, cavab 7. Yaşca indi baxaq əlində. Məlli, mən Y yazmışdım, dediniz, yox. Mən də stasiyaya göndərdim təzən. Ha, o da yuxarıda qalıb, o şirə var. Məsələ, hə, lap yuxarıdır. Məsələ, sürətlə gəlir, tezi gəlir, yuxarıda itir ayrılı. Yaxşı, belə deyək, baxıq, burada nədir? Kanada deyirəm, ölkədir. Haradakı sən görə bilərsən ki, görə bilərsən. Nəyi görə bilərsən? İnsan hüquqlarının necə qorunduğu, qanun çərçivəsində qorunduğunu görə bilərsən. Məsələ, cümlə oxuyan kimi cavabı verməliyəm burada sizə. Deyirəm, Kanada bir ölkədir. Sən görə bilərsən. Yəni, hansı ölkədir? Sənin hüquqlar, insan hüquqlarının necə qorunduğunu görə biləcəyin bir ölkədir. Necə bir ölkədir? Görə biləcəyin bir ölkədir. Yəni, burada belə deyim, ölkə nə ki deyə bilməzsən, what variantını çıxaram, qramatiyyatdan yanaşsan. Who variant, ölkəyə who deməzsən. Ölkəyə when deməzsən. Bir dənə olsun, which ilə və arasında qala bilərsən. Yəni, which yazsan, yaxşı razı. Which yazsan, gələk onda ölkə hansı sən görə bilərsən, yox. Hansında ki görə bilərsən. Məsələn, burada ən az olardı which in olardı, yəni in which olardı ki,
ölçü hansı sən görə bilərsən, yox, hansının ki içində görə bilərsən, yəni olmalıdır within ya da in between olmalıdır. Bəsən ki, o da yoxdur. Nə variant qalır? V variant qalır. Yəni, V sözünün nəvəsi? Kanada bir ölkədir, haradakı you can see, sən görə bilərsən. How, necə insan hüquqlarının qanun çərçivəsində qorunduğunu necə görə bilərsən? Cavab ye. Sonra gəldik 15-ci sual baxaq. Uyğun variantı da hiss etin. Cümləmiz tam olaraq bu şəkildədir. Mən bunu göstərmək üçün bir dənə şey edeyim. Böyüdüm bunu. Bir dəqiqə gözləyim. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Aha. Tam böyüsün. Bunu deyin ki, ha? Tamam. Sizin gəlin baxa həllindən. Deyin ki, hamı oxudu bu vaxta kimi. Demək, onu təmizləyək. Demək, belə ki, mətn dedir. Fikrimiz belə başlayır ki, also, baxmayaraq, you don't like animals. Sən heyvanları xoşlamamağa baxmayaraq, you are walking, sən gəzirsən. Dostumun beloved dog as a favor. Deyin, dostluğun sevimli itiylə, as a favor, yəni yaxşılıq olsun deyə. Deyin, heyvanları xoşlamamağa baxmayaraq, dostluğun itiylə yaxşılıq olsun deyə gəzirsən. Unfortunately, bədbəxtlikdən, deyək ki, unfortunately, bədbəxtlikdən, it tries, yəni o çalışır, yəni iti nəzirət, o çalışır, to attack, hücum etsin, a passerby sərnişinə, yəni piyadaya, özür istəyirəm, sərnişin deyirəm, özür istəyirəm, piyadaya hücum etsin. Bədbəxtlik o çalışır ki, hücum etsin piyadaya. You are upset, sən məyus olursan. You are upset, sən məyus olursan. Və don't wish, istəmirsən ki, qəbul edərsən any responsibility, hər hansı məsuliyyət. Nəyə görə? İtə qarşı. Və ona görə də sən deyirsən. Deyim, sən məyus olursan, lakin istəmirsən hər hansı bir məsuliyyət qəbul edərsən itə görə, sən ona görə də sən deyirsən. Nə deyirsən? Hə, yaxşı, demək, dostluğun itindən yaxşılıq olsun deyə gəzirsən, bədbəxtdə o piyadaya hücum edir və sən məyus olursan və hər hansısa məsuliyyəti qəbul etməmək üçün nə deyirsən? Nə deyirsən? Deyirsən, I hate this dog, mən bu itə nifrət edirəm, o həmişə belə şeylər edir. O da başa düşürəm ki, bu it sənindir, sən bu cümlədən dedin, sənindir, məsuliyyət də sənindir ki, yəni həmişə belə hər şeydə it niyə çölə çıxarırsan? Sonra bir variant baxıram ki, oh, I am sorry, bağışlayın məni. I should have controlled him more firmly. Mən, bağışlayın məni, mən gərək onu daha möhkəm, firm nə demək, möhkəm. Daha möhkəm neyin yerdim, tutmuş olardım. Him olar ki, məlim orada. Hə, him, itə him deyir də, əsasən. İtə him deyir, ingiliscə cinsinə görə itə him ya da hör deyə bilirlər. Hə, deyək ki, gəyə mən onu neyin yerdim, daha möhkəm tuta bilər, tutmalı idim. Yenə başa düşürəm ki, onda günah mənim olur da, yenə günah mənim olur. Sosyavarət deyirəm ki, are you alright, siz yaxşısınız mı? O mənə məxsus deyil. Deyirəm, siz yaxşısınız mı? O mənə məxsus deyil. Lakin, belong to me, məxsus olmaq deməkdir. Lakin, I do apologize on behalf of his owner. Mən onun sahibi adından sizdən üzrxahlıq edirəm, üzr istəyirəm. Deyirəm, yaxşısınız mı? O mənə məxsus deyil. Lakin, onun sahibi adından sizdən üzr istəyirəm. Behalf of adına deməkdir, on behalf of. Demək, bu halda mən neyin edim? Məsuliyyəti kimisə özümdən yox, başqasının boynuna atdım. Öz boynuma atmadım, yaxşı mı? Yəni, it ona hücum elədi, piyadaya hücum elədi və sən məyus oldun və məsuliyyəti qəbul etmək istəmirsən, deyirsən. Nə deyirsən? Yaxşısınız mı? O mənə məxsus deyil, yəni it mənə məxsus deyil. Lakin mən onun sahibi adına sizdən üzrxahlıq edirəm. Artıq bütün məsuliyyət onun sahibinin oldu, yəni sənin olmadı. Deyinə Y variantında baxsam, deyə deyir ki, he is not my dog, bu mənim itim deyil. Aha, bura kim yaxşı gəlir. Bu mənim itim deyil, lakin siz ala bilərsiniz onu, əgər istəyirsinizsə. Yəni, cəmaatın üstündə iti, it hücum edib, sən də deyirsən, bu it mənim deyil, istəyirsə onu verim sizə. Nə dəxli var? So, yer var, deyirsək ki, I am sorry, bağışlayın, but you should have checked out of, deyim, siz gərək neyin yerdir? You should
have chipped out of, yani siz gerek out of way, yani yoldan neyin yani uzak durmuş olmalıydınız. Siz gerek yoldan özünüz uzak durardınız. Mən onu hardly, çətinliklə neyinləm, idare edirəm. Yenə artık günahı deyə piyadanın üzərinə atmağa çalışırsan. Deyə bağışlayın. Lakin siz gerek yoldan özünüz kənar durardınız. Mən onu gücdən idare edirəm. Əslində yenə günah sənin orada, yəni ihtisanı kontrol edilməliydin. Doğru cavabımız nədir? C variantıdır. Aydın da. Gəldi açıq suallara baxaq. 21. Test nömrə 20. Test nömrə 21-də də so do I nice do I ilə bağlı bir şeydir. Baxın gör nə olur. Yaxşıca indi həllinə baxaq. Burada deyir ki, they must have left. Yəni, onlar tərk etmiş olmalıdırlar sənədləri. Geridə, yəni, arxalarında qoymuş olmalıdırlar. Və burada belə deyim də, nə ilə bağlı bir şeydir? Yəni, sual do I know is that do I know bağlı sualdır. Əgər fikir və ya çək üçün təsdiqsə, təsdiqində cavab verməlisən, təsdiq cavab verməlisən. Yəni, bir də əsas diqqət Bir də burada əsas diqqət edəsimiz ikinci bir məqam nədir? Burada məsələn heavy görürsünüz, must görürsünüz. Əksər uşaqlar qarışdırır burada. Doğru cavab məsələn 1 3 5 götürüblər məsələn heavy görür amma ingiliscə belə bir anlayış var ki, əgər xəbərin tərkibində bir neçə köməkçi fe'l ardıcıl gəlirsə, sual və inkarı birinci gələn köməkçi fe'l nədirsə ondan düzəldirlər. Yəni sual və inkar birinci gələn köməkçi fe'l nədirsə ondan düzəltmək lazımdır. Birinci gələn köməkçi fe'l must, yəni they mustn't have deyəcəm və ya da must they have deyəcəm. Yəni köməkçi fe'li burada nədir must? Ona görə have variantları nədir? Yanlışdır. Burada have variantlarını silirəm. Getdi. Qalı digər variantlar tamamilə doğru. So must the student, tələbələr də nəmin etməlidirlər. Ya da etmiş olarlar. But ilə desəm əksini deyə bilərəm, deyərəm. Lakin tələbələr etməmiş olmalıdırlar. Və as well də to-nun əvəzinə dadə mənası da işləmdir ki, bizim tələbələr də etmiş olmalıdırlar. Yəni, olacaq doğru cavabımız 1, 4, düzdürüm, 2, 4, 6, 2, 4, 6. Bat olanda əksi olmalı mütləq. Yaxşı mı? 2, 4, 6. Yaxşı, sual var. Yoxsa gəldi 22-ci suala baxaq. 6 dənəymiş, biz iki sildim bunu. Buyurun. Fərdə səhvdir, şərqə səhvdir. İlqar doğrudur, Adil doğrudur. Yarımçıqdır yəni, burama yarımçıqdır. Yəni, və adını çəkdiklərində səhv olanlarda da yəni bir dənəsi
Sert yani. Kalın içten sonra doğrudur. Yaşca hamı baxdı deyin ki. Tekrar. Aha elədi Hikmət, elədi. Yox, səhvdir Huramı. Ruslan səhvdir. Gəl yaş, bax halinə. Bax, həliniz olsun. Deyir ki, the doctor is examining the patient. Xəstə neynir? Daha çox həkim neynir? Xəstələr neynir? Müayinə edir. Sorucum hansı xəstələr müəyyən edir? Bax, özünə sonra bu daha çox verir. Who, kimlər ki, has been brought, gətirilib araq, hospitala gətirilib. Ama baxsan ki, burada xəstələr nədir? Cəmsimdir, üstə xəstələr kimlər ki, gətirilib deyəm. Məsələn, xəstələr cəmsimdir, bura has yox, nə olmalı idi əslində, yəni has yox, have olmalı idi. Deyil, yaz. Səhəsə yaxşı işləmir. Burada nə olmalı idi? Have olmalı. Bir getdi. İkincisi də müftadəmiz nədir? Deyir ki, çörəyin müxtəlif növləri. Burada nəyə baxacaqsan? Ofun qarşısındakı baxacaqsan. Ofun qarşısındakı baxacaqsan. İsimimiz nədir? Sorts, növləri. Növləri cəmdə o zaman xəbərdə nədir? İşlənmədi. Cəmdə işlənmədi. Yəni, have been produced olma. İstehsal edilir. Çörəyin müxtəlif növləri istehsal edilir. Növləri cəmdə, xəbərdə cəmdə olmadı. Yanlış. Sonra üçüncü cümlə baxıram ki, a considerable number of modern cottages. Deyir ki, müasir kateclərin önəmli miqdarı, önəmli miqdarda, yəni önəmli miqdarda müasir koteclər. Və burada baxıram ki, inambrofun xəbəri nə olmalıdır? İnambrofun xəbəri nə olmalıdır? Cəmdə, istəyəcəm xəbərcəm. Ödüyür mü? Ödüyür. Our rent, yəni deyir, kirayə verilir burada. İnambrof cəmsim xəbərcəm. Demək, üçüncü variant ödədi mi? Ödədi. Üçüncü variant doğru. Gəlin növbəti dördüncüyə baxsa, dördüncüyə baxsan ki, a few pails of fresh water. Deyir ki, təzə suyun bir neçə vedrəsi. Pail nə gedir orada? Vedrə gedir. Yəni, bir neçə vedrəsi. Baxıram, vedrə cəmdir, xəbər də cəmdə işləmiş. Nə oldu? Have been brought by Alexandra. Deyir, Alexandra tərəfindən nə oldu? Gətirildi. 3 və 4 doğrudur. Beşinciyə də baxsa, beşinci də yazmış ki, getting up early on Mondays. Birinci günləri səhər vaxtı, yəni birinci günləri erkəndən durmaq. Baxıram ki, cümləyə nə ilə başlamışıq? Verb aynısı ilə başlamışıq. Yəni birinci günləri erkəndən qalxmaq çox çətindir işləyən insanlar üçün. Yəni burada xəbər nədə işləmir? Təhdə işləmir. İşlərimi işləmir, problem yox, doğrudur. Yəni niyə? Çünki verb aynısı ilə başlayırsın, məsələrsə və məsələrində xəbər tək olmalıdır. Və gəldik, yəni səhv olan nədir? Altıncı, blind nə deməkdir? Kör deməkdir. Yəni sifətdir blind, özü tək başına sifətdir kör deməkdir. Lakin qabana sizə yazanda sizə blind nəyidir? Körlər gedir. Və körlər dediyimə görə xəbərimiz nədə işlənməlidir? Is yox, are cəmdə işlənməlidir. Yəni körlər deyilsə xəbərinə is yox, nə işlənədir? Burada are işlənədir. Are able to read olardır. Oxumağı bacarırlar. Yəni xüsus əlifba istifadə edərək. Doğru cavabımız nədir? 3, 4, 5. Yəni uzlaşma testidir. Təqiqə, 5-i bir də izah edə bilsin. 5-ci də belə deyim, dəs yadıma gəlirsə, belə bir şey demişdi ya. Əgər cümləyə verb ing ilə başlayırsansa, sonra bir deyək, cümləyə verb ing ilə və ya to verb ilə başlayırsansa, bu nə sayılır, məsələr sayılır, deyəm. Verb ing, davamda nə istəyirsən, nə qədər şey yazsan, yaz, önəmi qalır. Və ya to verb ilə başlayırsan, davamda nə qədər şey yazsan, yazacaq bir mahiyyət qalmır. Xəbər. Hər zaman nədə işləmək? Təkdə işləmək. Çünki ifadəni nəyə çevirir? Məsdərə çevirir də. İfadəni nəyə çevirir? Məsdərə çevirir. Məsələn, deyir ki, burada səhər vaxtı, deyir ki, birinci günləri, birinci günləri, erkəndən qalxmaq. Nə, erkən durmaq yəni. Erkən durmaq deyir, çətin işdir. Birinci gün vaxtı, yəni birinci günləri, erkəndən durmaq çətin işdir. Yəni durmaq deyirsən, verb ing-dən başlayırsan, xəbərin olsa təkdə işləmək. Və məsələn, oxumaq yaxşıdır və ya yazmaq yaxşıdır və ya deyirəm sən, oynamaq gözəldir. Bunlar hamısı nə sayılır? Məsdər sayılır, playing-dir və ya writing-dir, reading-dir.
Lar məsdər sayıldığı üçün xəbərlərində olur təşdəşlər. Ha, bildim, tamam. Gəldi növbəti sual baxaq. 23-cü sual, passive voice-u da hissedeyim. Təmizləyim. Deyək. Bir passive voice-dəki cümlələri seçim. Bunu kiçildim biraz. Biraz çətin sual oxşur deyəsəm. Amma məncə elə deyəsin. Hə. Buyurun, passive voice-dəki cümlələri seçim. Olur şeylerden fiilini keçmiş və üçüncü zaman forması. Çünki olur fiilini iki cür düzəlir. Qaydalı və qaydasız kimi düzəlir. İdi ilə düzələ bilir. T ilə də düzələ bilir. Sonra T ilə. Yaxşı. Baxaq indi. Birincisində baxsan ki, cümlənin sonunda nə var? Sifət var. Yəni, cümlənin sonunda sifət varsa, bu demək deyil ki, bu cümlə məhsulur deyil. Sadəcə, qarşıdakı to be ifadəsi həmin sifətə aid olur. Nə olur? Very important. Çox vacibdir. Zərf olanda aid deyil, ha, sifət varsa. Baxsan ki, ortada işlənən mənim nəyim sayılacaq ortada işlənən? Option nəyim sayılacaq? Mübtədəm sayılacaq. Deyəcəm ki, the grammar rules, qrammatik qaydaları, written by the teacher, müəllim tərəfindən yazılmış qrammatik qaydaları very important, vacib idi. Müəllim tərəfindən yazılmış qrammatik qaydaları very important, vacib idi. Aha. Burada written bəs nə edəcək? Fe'li sifət edəcək. Yəni, very mən written-ə aid eləmədim. Nə aid elədim? Important-ə aid elədim. Bir məhsunur deyil. Gədək ikinciyə baxıram. İkincidə baxıram ki, very axırda sifət zadı yoxdursa, rahatlıqla mən very nə aid eləyə bilərəm? Written sözünə aid eləyə bilərəm. Onda burada very nə aid olacaq? Written aid olacaq və belə olacaq qayda. Olacaq bu şəkildə. Deyəcəm ki, qrammatik qaydaları were written yazıldı. Kim tərəfindən? Müəllim tərəfindən. Nə zaman? Dünən yazıldı. Deyəm, qrammatik qaydaları were written yazıldı. Müəllim tərəfindən nə zaman? Dünənlər yazıldı. Ola bilərmi? Olar. Problem yoxdur. İkinci doğrudur. Gəldik üçüncüyə baxaq. Üçüncü. Üçüncüyə baxsan ki, nə yazmışım da? Uşaqlar have been taken. Aparıldılar, hara aparıldılar? Gəzməyə aparıldılar. Ödüyür mü ödüyür? Yəni, burada to be istəyə verbisin yanaşı işlənim, işləndir. Uşaqlar aparıldılar gəzməyə. Gəzmək üçün aparıldılar. Yəni, gəzməyə aparıldılar. 2-3 ödədi. Gəldi, dördüncüyə baxıram ki, dördüncü məçunov olmayacaq. Niyə? Çünki məçunov olması üçün bindən sonra nə işlənməlidir? Yəni, to be-dən sonra nə işlənməlidir? Verbis işlənməlidir. Var mı verbis? Məsələn, bax, burada üçüncü variantda to be-dən sonra nə işlənir? Bax, verbis variantın var mı? Var. Var burada verb üçün. Amma burada, baxsan burada, bindən sonra verb üç var mı? Yoxdur. O da dördüncü olmaz. Və beşinciyə baxsan, beşinciyə müftadəmiz nədir? Deyir ki, article translated last night. Deyir, ötən axşam tərcümə edilmiş məqala. Bu feili sifətdir. Nədir? Is full of fruitful information. Məhsullar, məlumatlarla doludur. Yəni, burada to be var, amma to be-nin translate-də bir təsiri var mı? Heç bir təsiri yoxdur. Yəni, bu da məhsulluq deyil. Və 5-6-cıya baxsa, 6-cıda isə mənim mübtədəm nədir? Burada grammar rules written by the teacher. Müəllim tərəfindən yazılmış qrammatik qaydaları nə yazılır? Were learned. Öyrənildi. Were learned. Öyrənildi. Yəni, orada learn fiilinin üçüncü formasıdır. Nə öyrənildi? Qrammatik qaydaları öyrəndi. Yəni, to be üç dəyər verib üçün yanaşı işləndi mi? İşləndi. O zaman heç nə. Demək, 6-cı variantımızda nədir? Doğrudur. Doğru cavab olacaq. 2, 3, 6. Bir də səhv nə oldu? Sifət eləmi? Hə, axırda sifət vardı. Yəni, görürsən, sifətə aid edirsən də. Yəni, to be üç dəyər sifət işlənir. Amma burada, məsələn, 2-də to be üç dəyər verib üç işlənir. Və məsələn, 3-də... Written aid deyil, mənə birincidə verici grammar rules. Görürsən, written aid edəsən, onda gələk important havada qalır axı. Gəli sən important idea-sən. 5-i zəhmət olmasa izah edə bilərsiniz yenidən.
Beşinci de, beşinci de. Sen məçunub olması üçün məçunub olması. Bu cümlədə bax, to be verb üçün anlasın, verb üçün. Translated, düzdür mü? Sənin verb üçün nədir? Burada translated, düzdür mü? Hani to be bəz? To be də burada is olsun, laf olsun is. Sən məçunub olmasın, to be üçün verb üçün yanlış işlənmək. Yoxdur, yanlış işlənmək, işlənmək. Bu sadəcə translated orada nə gedir? Feili sifət gedir, tərcümə edilmiş məqalə gedir. Məçunub olması üçün gərək was translated olardı ya da had been translated, has been translated. Yəni nəsə olmaq, to be üstəyə verb üçün yanlış işlənməkdir. Amma işlənməyib ki. Oh, vay, vay. Demək belə heç nə. Bir dənə baxın bura. Heç nə, başdan sıfırlayam. Bura baxın. Əgər axırda sifət varsa, axırda sifət varsa, mən buradakı to be-ni axırdakı sifətə aid edirəm. Da written aid edə bilmərəm. Cümləmiz bax bu şəkildə olur. Necə olur bax? Deyirsən ki, the grammar rules, qrammatika qaydaları, written by the teacher, müəllim tərəfindən yazılmış qrammatika qaydaları, were important. Nədir? Çox vacibdir. Çox vacibdir. Yaxşı, bu option birincisi də mənim nəyimdir option? Müftadəmdir. Option nəyimdir? Müftadəmdir. Fərqdəmdir, yaşlı olsun. Buradakı word-dən sonra nə işləndi? Sifət işləndi. Məçunov olması üçün bunun nə olmalı idi? To be üstə gəl, verb üçün yanaşı işlənməkdir. Məçunov olması üçün nə olmalı idi? To be üstə gəl, verb üçün yanaşı işlənməkdir. Yaxşı, bak, to be burada mənim word-dür. Özündən sonra nə işləndi? Sifət işləndi. Amma mən burada verb-i mən götürsəydim, burada written aid edəsəydim, düşünsəyim ki, qrammatika qaydaları ilə yazıldı müəllim tərəfindən və sonda sifət, axırdakı sifət nə olacaqdı? Havada qalacaqdı. Axırdakı sifət havada qalacaq. Ona görə axırdakı sifəti cümləyə aid eləməyim üçün məcburam ki, mən buradakı ifadəni necə yazım? Yazım ki, müəllim tərəfindən yazılmış qrammatika qaydaları were important. Ya da heç müəllimin tərəfindən yazılmışı atıram qırağa. Bak, qrammatika qaydaları vacib idi, bak. Grammar rules were important. Qrammatika qaydaları vacib idi. Hansı qrammatika qaydaları vacib idi? Müəllim tərəfindən yazılmış qrammatika qaydaları vacib idi. Yəni, buradakı written aid edə bilmirəm. Yəni, məcburam ki, onu sifətə aid edəyim. Bu getdi. İndi burada anlaşılmayan nəsə var? Hə, yoxsa indi gəlir ikinci cümləyə baxaq. İkinci cümlədə baxırsan ki, cümlənin sonunda heç bir şey yoxdur. Hə, heç bir şey yoxdur. Sonunda mən rahatlığına veri written aid edə bilərdim. Bizə grammar rules, qrammatika qaydaları, were written yazıldı. Kim tərəfindən? By the teacher. Müəllim tərəfindən. Nə zaman yazıldı? Dünənlə də. Dünən yazmıyor, vaxt getməz. Artıq baxıram, burada were written nədir? Yanlış işləndi mi? İşləndi. Aha, nəhayət ki işləndi. Məsələn, burada ama were-dən sonra sifət gəlmişdi. Bizə nə lazımdır? To be üstə, were üçün yanlış işlənsin. İşləndi mi işləndi? Yəni bu variant artıq doğrudur. Burada grammar rules mənim müftadəm gedir. Və were burada nə aid olur? Written aid olur. İkinci doğru. Were written. Qrammatik qaydası were written. Yazılı mənim tərəfindən. İkinci məçunluqdur. Problem var mı burada? Yoxdur. Gəldi növbəti üçüncüyə baxaq. Üçüncüdə təbii ki, yazmamıza yeri yoxdur. Cümlə budur. Yəni uşaqlar aparıldılar. Hara? Gəzməyə aparıldı. Bax, burada məsələn, birincidə, ikincidə to be üstə yer verb üç tapdım. Yanaşı işləndi. Burada to be üstə yer verb üç eyni ilə, bax, burada nə oldu? To be üstə yer verb üç eyni ilə yanaşı işləndi. Yaxşı mı? Bunu qoyayım yuxarıda. Bax, burada da to be üstə yer verb üç yanaşı işləndi. Deyə, aparıldı. İki doğru, üç doğru. Üçüncüyə baxsam, üçüncüdə deyəm ki, has been yazmış, amma been-dən sonra verb üçün var mı? Yoxdur. Bindən sonra verb üçün var mı? Yoxdur. Bu variant nədir? Yanlışdır. Doğru deyil, yəni yanlışdır. Və gəldi 5-ciyə. 5-cidə baxırsan ki, bax, cümləmiz bu şəkildə. Deyirsən ki, article, məqalə is full of information. Məlumatla doludur. Məqalə deyir, məlumatla doludur. Cümlə normalda bu şəkildədir. Məqalə məlumatdan doludur. Yəni, burada məçun növdə bir şey var mı? Məçun növdə bir şey var mı? Yoxdur. Yəni, bir də indi sən nə edirəm burada? Qəsdən bir də sizi çaşdırmasın. Yazıram ki, tərcümə edilmiş məqalə. Translated
Yesdir. Dünən tərcümə edilmiş məqalə. Dünən tərcümə edilmiş məqalə məlumatla doludur. Yəni əslində cümləniz bilmiş işdir. Yəni məqalə məlumat ilə doludur. Hansı məqalə? Dünən tərcümə edilmiş məqalə. Yaxşı, mən burada to be izdir. İzdən sonra hanı verb üçün? Verb üçün var mı? Yəni verb üçün var burada. Yoxdur. Burada transitivisində gedir, feil sifət gedir. Yəni feil sifətdən başqa bir şey deyil yəni. Mətnə növ olmasın. Gəlir to be ilə verb üçün yanaşı işləsin. Bu da deyil. Və gəldi 6-cıya, 6-cı amma məhsul növdür. Niyə? Çünki burada böyle mən löntü ayı deyirəm. Ortadakı olan hamısı mənim nəyim gelir ortadakı? Mübdadəm gelir. Və deyirəm ki, the grammatical qaydaları, the grammar rules written by the teacher learned, öyrənildi. Ne dedi? Öyrənildi. Və deyirəm ki, müəllim tərəfindən yazılmış qrammatik qaydalar nə edildi? Öyrənildi. Hə, bundan qabaqca müəllim tərəfindən yazılmış heç qoyuram ki, ümumiyyətlə qrammatik qaydalar were learned, öyrənildi. To be üstəyə verb üçün yanaşı işləndimi? İşləndi. Kim tərəfindən yazılmış? Müəllim tərəfindən. Ona heç baxmıram. Yəni, əsas mənə lazımdır? To be üstəyə verb üçün yanaşı işlənsin. İşləndimi? İşləndi. O zaman nədir? Doğru cavabımız nədir? 2, 3, 1 də 6. Aydındır. Yaxşı, keçdik növbəti suala. Baxaq. 24-cü sual baxaq. Şərqə doğrudur, qalanları da hamı da səhvdə artıq götürdüyü variantları var. Aha. Qalanlar hamı 3 dənə variant götürür, amma doğru cavab 2 dənə olmalıdır. Aha, görürsən, görmürsən. Aha, düz duxur amma. Səhv də adı. Düzdür fəzlə. Gəl izahına baxaq. Az qalı vaxta. Burada deyir ki... Aha, elədir. Baxaq. Birincisi də... What did the Simons come here for? Deyirəm, Simonla bura nə üçün gəldi? What for, nə üçün? Deyirəm, Simonla bura nə üçün gəldi? Bir düz. İkincisi də baxışdan ki, why for yazıb. Ümumiyyətlə, bax, struktur düzdür. Ha, burada yenə did. Üzür istəyirsiniz. Bir dəqiqə. Yəni, struktur düzdür burada. Did come, burası düzdür. Yəni, did sonra müftadə sonra köməkçi bir işləm, doğrudur. Lakin problem burada nədir? Sən why for deyə bilməzsən. What for deyə bilərsən, elə bir why nəvəzsən, amma why for deyə bilməzsən, nə üçün deyə bilməzsən, iki dəfə üçün olmaz, bu getdi. Sonra belə bir şey demişdik, do does did əsas verimlə təsdiqdə yanaşı işlənməz. Yəni, do does did təsdiqdə əsas verimlə yanaşı işlənməz, yəni did happen deyə bilməzsən. Sadəcə deyərdir, what happened deyərsən, da did happen nədir? Deməyi nədir? Yanlışdır. Yanlışdır. Bu variantda sildim. Sonra gəldi növbəti dördüncüyə. Why were the Simons late for the meeting? Deyirəm, Simonlar niyə izası gedişdir? Yəni, sual sözü, köməkçi müxtar sözü əsas bir. İşləyən problem yox. 1-4 hərəkət doğrudur. Və dördüncüyə baxsa burada, 5-ci baxsam, has come on sanadı, indişirtmiş sanadı. Və indən sonra indişirtmiş sanadı işlənə bilərmi?
işlənməz. Onda bu 5-ci variant nədə səhv deyil. 6-cı variantda da baxırsan ki, nədir? Can brings olmaz, can bring olar. Can he brings olmaz, bring olardı. Yəni can varsa fe'l nədə olar? Elə verb 1 forması olur. Bütün şəxslərdə eyni qalır. Məsələn, I can speak, you can speak, he can speak, da he can speaks olmur. Eyni qaydada burada nə? He can brings ola bilməz, he can bring olmalıydı, yanlışdır. Doğru cavabı nədir? 1 və 4. 1 və 4. Mənim üçüncüdə didn't happen olsa düz olacaqdı, tamam da elə deyil. Didn't happen olsaydı düz olar, bəli. Təsdiqdə yanaşı işlənməz, amma inkarda yanaşı işlənə bilər. Bildim. Yaxşı, 25-ci sual baxaq. Test 25-də, test nömrə 25-də bizdən nəyi soruşur? Təbii ki, uyğunluq testidir, sözləri uyğunlaşdırma. Definition, yəni sadəcə definition. Buyurun, baxın. Hə, tamam. Birinci, accomplishment, nailiyyət deməkdir. Olacaq nailiyyət, nailiyyət ola bilər. An act to bring conclusion or its goal. Deyir ki, nəticə və ya məqsəd gətirən bir hərəkət. Accomplishment, nailiyyət olar. Sonra ikinciyə baxsan, nə yazmış burada? Advertisement, reklam. Ola bilər nə? A public notice, especially imprint. Yəni, xüsusilə çap olunmuş icmai bir nişan və ya qeyd. Nə olacaq? Reklam olacaq. Təbii ki, astonishment nə deməkdir? Təəccüb deməkdir. Və nə ola bilər astonishment də? Ola bilər həm overpowering wonder and or surprise. Yəni şiddətdə, yəni üstün təəccüb və ya sürpriz. Yəni nə olacaq? Astonishment, təəccüb. Yəni həddən artıq çox güclü istək. Yəni bu olacaq astonishment, təəccüb. Üçündən E variantı. Bu qədər. Burada indi videonu dayandırıram. Növbəti sınavda indi görüşəndə hələlik.